Növbəti izahımız olacaq səhifə 56-da nəqliyyat vasitəsinin tanınma nişanları maddə 72. Baqdan bizim keçdiyimiz nişanlar ki var, onlar həmin nişanlar yollarda quraşdırılırdı və yol barədə bizə müəyyən məlumatlar verirdi. İndi keçəcəyimiz nişanlar isə nəqliyyat vasitələrində quraşdırılır və nəqliyyat vasitəsi haqqında bizə müəyyən məlumat verir. Birinci nişan avtoqatar tanınma nişanıdır. Bu nişan qoşul, deməli, qoşqulu yük avtomobillərində, 1.4 ton və daha artıq yük götürən təkərlilə traktorlarda və birləşdirilmiş avtobus və trolleybuslarda quraşdırılacaq. Ə, deməli, həmin nəqliyyat vasitələrinin biz avtoqatar deyəcəyik. İkinci, tükanlı şinlər. Tükanlı şinlər qoyulmuş mexaniki nəqliyyat vasitəsinin arxasında quraşdırılacaq bu nişan. Və e, deməli üçbucaq qırmızı haşiyənin içərisində təkər işarəsindən ibarətdir və bunun da e, həmin o tərəflərinin e, ölçüsü ən azı e, deməli olacaq 200 mm. Bunları əzbərləmək lazımdır bu millimetrləri. Üçüncü uşaqların daşınması nişanlarıdır. Bunlar adətən dəstə havlında uşaq daşıyan avtobuslarda quraşdırılır, uşaq apararkən quraşdırılır və bu nişan adətən olur məktəbdə, bağçada, servis maşınlarında oraların. Çünki dəstə şəklində uşağı çox vaxt onlar daşıyırlar. Ha, deməli 4-cü kar sürücüsü nişana fikir versəsəz, gözü var, burnu var, amma nə ağzı yox, nə qulağı. Yəni kar və lal sürücülərin idarə etdiyi mexaniki nəqliyyat vasitələrinin qabağında və arxasında quraşdırılacaq bu nişan. 5 ələsiz sürücünü olduğunu bildirir. 1-ci və 2-ci qrup əlillər üçün xüsusi avadanlıqlar quraşdırılmış ə onlar tərəfindən idarə olunan və qeydiyyat şəhadətnaməsində bu barədə müvafiq qeyd olan nəqliyyat vasitəsinin həm qabağında, həm də arxasında quraşdırılacaq bu nişan 6-cı həkim e, tanınma nişanıdır. Həkim sürücü e, sürücünün idarə etdiyi nəqliyyat vasitəsinin həm qabağında, həm arxasında quraşdırılacaq bu nişan və ölçüsü 140 millimetrdir ə formasını isə az bərləyirsiniz. Testlərdə düşə bilər. Bir ölçüsü düşür, bir də forması. 7 təlim nəqliyyat vasitəsi nişanıdır. Biz demişdik, təlim avtomobilləri olur. Hansı ki, bu avtomobildə yanda oturan müəllimin də ayağının altında pedal olduğundan hətta demişdik, iki sürücü sayılır. Xüsusi avadanlıqlarla təchiz olunur və ə, bu avtomobildən avtomobilin də həm qabaq, həm arxa hissəsində təlim e, tanınma nişanı quraşdırılmalıdır. E, ölçüləri yenə əzbərləyin, nə qədərdir? E, Testlərdə düşə bilər. 8. Nəqliyyat vasitəsinin qabartından kənara çıxan yük. E, nəqliyyat vasitəsi əgər qabaqdan, arxadan, sağdan, soldan yanlarından, yəni e, əlavə yük çıxardıb hərəkət eləyirsə, bu zaman qabartından kənara çıxan yük tanınma nişanı ilə işarələməlidir həmin yükü və ə, bu nişanın ölçüsü 400x400 400 olan kvadrat şəkildə qırmızı ağ şə zolaqların növbələşməsindən ibarətdir. 9 təhlükəli yük daşıyan nəqliyyat vasitələrinin həm qabağında, həm arxasında quraşdırılmalıdır. 690 mm-nin 300 mm-ə ölçüdədir. Bunun 400x300 ölçüsü ağ hissəsidir, qalan hissəsi isə ə, deməli narıncı kənar hissəsidir. Düzbucaqlı şəkildədir ə 10 uzun ölçülü nəqliyyat vasitəsi nişanıdır. Qırmızı haşiyənin içərisində sarı fondan ibarətdir. Uzun ölçülü nəqliyyat vasitələri nə demişdik? Demişdik ki, uzunluğu 24 metrdən çoxdusa biz bu nəqliyyat vasitəsinə deyəcəyik uzun ölçülü və həmin nəqliyyat vasitələri bucür işarələnir. Ölçüsü də 1200 x 200 mm ölçüdə olur ə qalanını özünüz ə, dəqiq şəkildə öyrənərsiniz. 11. Qəza dayanma nişanı. Ə, biz demişdik ki, qəza dayanma nişanı hər avtomobildə olmalıdır. Bəzən isə avtomobillərin içəri baqaj yerində özü asılmış formada olur. Ə, və qəza dayanma nişanından istifadə qaydasında biz keçmişdik. Demişdik ki, bu məcburi dayandığıqda yaхуд qəza olduqda bizə lazım olur məcburiyyət dayandıqda ya bu nişanı quraşdırırdıq ya qəza dayanmış iksiqnalı yandırırdıq qəza halı baş verdikdə isə hər ikisini birdən eləməli idi az az fərqlənmə nişanı beynəlxalq yol hərəkətində iştirak edən nəqliyyat vasitəsinin Azərbaycan Respublikasına məxsusiyyətini bildirmək məqsədilə quraşdırılır hər avtomobilin qabağında bu az tanınma nişanı olur Yəni bizim respublikada məsələn Rusiya dirsə RU olur, Türkiyədirsə TR olur və s. Deməli 13 təcrübəsi sürücü nida işarəsi. Bu ə, deməli tanınma nişanını gördüsə ehtiyatlı olun ki, qarşıdakı sürücü təcrübesizdir. İndi burada gate sistemi var. Bütün bu tanınma nişanlarının hamısını biz özümüz pul verərək alırıq. Amma burada bir nişan var ki, 50 tanınma nişanı, 50 tanınma nişanı 1-ci, 2-ci qrup əlillər ki var, onlar avtomobillərinin qeydiyyatı aldırarkən öz əlillik vəsiqələrini də təqdim edirlər və bu zaman onlara əlillik tanınma nişanları pulsuz şəkildə verilir. Və deməli, həmin o əlillik tanınma nişanı ilə olan avtomobili sürən əlil şəxslər əlillik, əlilliklərini sübut edən kanadları mütləq özlərində saxlamaqdılar avtomobili idarə edərkən. Nə vaxt ki onları polis saxlayır, onlar avtomobilin qeydiyyat şəhadətnaməsi, sürücülük vəsiyyəti ilə yanaşı həm də əlillik kağızlarını təqdim edəmədlər, əgər polis istəsə. İzahımız bu qədər.